taş fil dibestir. Gelsin kızım. Yandırganmışım. Parmağına üzük takım, kurtarsın geçsin. Siz ne barədə danışırsınız? Özünüz kızıma demişsiniz ki. Yoldaş Fildibestir, kızın nişanlısıdır dayın ha! Necə? Bəli! Kızımın nişanlısıdır? He, he, kişi söyüncək oldu başım haqqım. Salam! Salam! Mənim əmrim əməl olunmalıdır, qurtardıq! Bunlar nedir belə? Ne olacak? Kalxozumuzun şanı, şöhreti! Fermada bunlar üçün açtırmışam da! He? Yoksa narazısan? Bəs necə? Bak bunları, necə yaratmışsan eləcə də qaydına qal. A birim yox, B birim yox, S birim yox, D birim də dirəm qurtar. Yaxşı, yaxşı, xoruzlanma ay Züleyha. Yazmışam ki, bir əlifba vitamin göndərsinlər. Hər şey düzələcək. Bak, su avtomat, dən avtomat. İstəyirsən sənin üçün inqibat ordaşdırım, hə? Döşünə yatır. Elə yatır, elə yatır. Təki dediklərin doğru olsun. Yaxşı, amma sədir, gözləyəcəyəm ha! Arxain ol, hər şey düzələcək. Di sağ ol. Xoş gəldin. Salam, Melek. Əleykümə salam. Bu xalça neyinə gərəkdir? Neyinirsən axı bunu? Dur ya, mən düşünə gəlmişdir. Bircə xalçan çatışmırdı. Ağız bir aləm şey verənlər buna. Yarım kilo şit yağ, bir kilo parça gəl. İki parça da yumurta paraşıqı sap, sadi gəlmə gəl. Az şeydi bəgəm, hə? Bastıra. Ama bizim Cəbiş yaman istir bu xalçanı, qaynatamdan qalıb. Qaynatamdan qalıb, ay hay, çox böyük şeymiş. Ağız bir gör, nə yox şeysən ağız, ağız bir. Neçə düzgün özbə baxmışsan. Az, bazara çıxarıb uşaqlar çıxayım qıda deyişərsən. O rəhmətliyində ruhu çatırlar, hə? Çatırlar, ya, dur, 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 Salam cənnət xanım. Elə kimi salam. Ədə qiriçə, itiyu başa sal ki, qapımdan keçəndə hürməsin. Sağ gəlməmiş. İvan, sağlamlığın rəhlidir. Qadını həmişə cavan saxlayır. Bir bax. Hə, necədir? Ay maşallah, ay maşallah. Ağız bir deyən əl çalım səncə. Ağız vırri, adı vırri. Ah, haradasan ay sevda? Dərdim böyükdür aleynim. Qarnımın içi yansın, qız doğar. Bu nə lodu mən dişdim. Deyir əziyəm, bu da məni, kuleylər, bu da məni. Deyir əziyəm, bu da məni, kuleylər, bu da məni. Gör nə günə qalmışam, bəgəmir, bu da mən, balam, bu da mən. Ne istəyirsiniz məndən? Nə vermiş, sala bilmişsiniz bizdən? Qudurmuşsunuz? Yuxu görmək qadağandır, bəgə. Qaytar mənim balamı. Qaytar mənim tifilimi. Qudurmuşsunuz siz, bazardan yığırsınız. Su çəkəndən pul alırsınız, ev tikəndən pul alırsınız. Nə istəyirsən, azlıq edirsiniz, hə? Danışıqma fikir verməz, Varvad. Sənin nəvən cinayətkardır. Cinayət məcəlləsinin 117-ci maddəsinə əsasən, ona iş açılacaq. Nöşüm balam, yuxu görməklə vaxtdan cinayət olub. Ney, ney, bundan sonra yuxu görəndə gəlib sizdən icazə alarıq. Nəvəvə deyinən ki, bir də bundan sonra hər ağlına gələn şeyi yuxuda görməsin. Başlı nəçər nəyə, bundan sonra yuxu görmək üçün qəbuluma yazılarıq. Bu kimdir? Yəqin şəhərdən gələn qızlardandır. Yorulub yatır. Ay qız, ay qız, buy başıma ver, az burada nəyə yatmışsan, dur gedək evə, az dur. Mən qız deyiləm. Görürəm, baxdın getirib ki, qız olmamışsan. Yoxsa bu gövdə ilə ömür billah evdə qız qalardın. Bura bax, hə.
Menden eliniz, benim kadın heylana hoşum gelmez. Hee, öyle sen de menden eliniz. Benim de kişilerden hoşum gelmez. Kişi görendi ele bil, yumurtlamayan toyuk gördü. Baş mehabbet, sevgi, eşk. O ne olan şeydir, mehemmet. Ay benim cücelerim, ay benim cüceler. Cip cip cücelerim, cip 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 cücelerim. Züleyha, bestir daha biz ayrılak. Buy, ayrılmayıp ne inleyecek? Keşke kişilerin hamısı senin kimi olaydı. Mehmet. Can. Değilsen yani hiç ömründe evlenmemsen. Yok, anadan gelme dulam. Dulsa. Nece? Anadan gelme dulsa? Estağfirullah. Ben ne pis yuku görürüm? Yaş, elimden kaçıp burada. Bu toyu hininde gizlenmek istiyordun. Tutmaz. Düş kabağına. Vay vay vay. Bu kimdir ay Mehmet kardeş? Bu benim günahlarımdır, kadın şeklinden çıkıp kara bakara dalınca geldim. Bu başıma xeyir. Mami, demedim düş kabağıma, yoksa bu kafozu yerli eksan ilerim. Az bırak görüm. Ay Mehmet, gör ne toyuk kimi kapkıldıyım. Bak bu yenilenecek. Ben bunu hiç elim gelir ki vızıldadım. Rahmetli Medine Hanım gelende bize oturardı böyle. Rus'la Rusça, İngiliz'le İngilizce, Fransız'la Fransızca danışardı. Özü de nice mülayim insan idi, nece tanımlar vardı. Cemi cümle helal cümle tani, o ter arvadın, o böyülükte insan iki desmantar vardı. Biri göy, hindigoda, gırçınlı. Platya, burasında da üç tane avı düğme, Allah'ım Allah'a. Bir tane de yakışık kastımı vardı, şilokta. Kefi renginde ağ var aklıyla. Tertemiz gülabatın kimi arvaktı. İndi gelmesin çok da isterdi beni. Cihangir Zeynalır benim atamdır. O ömrünün bütün genç illerini tiyatra kurban verir. Arzusu isteydi olur ki evladım olsun, onu sahnede ben görürüm. Rahmete giden de anama üç vesiyet edir. Deyir, Hüsniye, anamın adı Hüsniye Hanım olur. Ben sana deyir, bilirim halim harapdır. Sana üç tavşırığım var. Biri odur ki, nesibeni okutturarsan. İkincisi, Nicat Cemiyeti'nin nezdinde olan yetim uşaqların mektebine ilde 300 manat, o vaxt kızıl puldu. Ne bilsin ki değişecek her şey. İlde 300 manat benim için sülüs verersen. Koy yetim uşaqların palını paltarını o pulla düzeltsinler. Üçüncü sözü de olur ki, deyir benim büyük şekilimi yaxşı saxla. Nesibe ata görmeyip, koy o şekilde baksın, bilsin atası kimdir. Burada atamın 52, ananın da 27 yaşı var. Ölümünden bir iki yıl kabak olurdu. Bu tiyatrda ben öz hoş günlerimi görüp, arzu isteğine nail olmuşum. Mene hiçbir mükafat yok. Xelqin mehbeti, xelqin isteği, o xelqin ki tamaşaçım ki mene el anası, ana diye sesleyir, nene diye sesleyir. Bundan büyük mükafat olar mı?